Bəli. Rock Klavora'dan geri qalır. Çünki Rock Klavora 14 tam cüzi bir fərq var bu iki idmançının arasında. 14 tam 1166 Rock Klavora'dadır. Kaya Kazuma'da 14 tam 1100. Əlbəttə ki, böyle təsnifatdır. Hər şeyi final mərhələsində həll edəcək. Yəni orada artıq finalda bilmək olmaz. Finalda təbii ki, bu idmançılar arasında yenə gərgin mübarizənin gedəcəyi gözlənilir. Bəli, Kenta Chiba'nın da çıxışı yekunlaşdı. Bu 7-ci rotasiya üzrə sonuncu çıxışı idi, hörmətli tamaşaçılar. Və artıq sərbəst hərəkətlərdə də rotasiya yekunlaşdı. Kenta Chiba'nın çıxışı haqqında nə demək olar? Belə hesab eləyək ki, finala vəsiqə qazanacaq. Bəli, onun İkinci da Yapon idmançısı. Bəli, onun da 2-8-likdə 2-8-likdə olacağını düşünürsən. Bəli. Fat. Ora kanta be.